Yalnız nasıl kanalda paylaşdığım belə bir videoda sizə sıfırdan necə SMMA iş modeli yaratmaq olar və həyata keçirmək olar onlardan bəhs etmişdim. Və videonu çəkdikdən sonra özüm də bu iş modelinin həqiqətən ola biləcəyini göstərmək üçün SMMA etməyə qərar verdim və hal-hazırda 2 daimi müştəriyə sahib bir sosial media agentliyimiz var. Təbii ki, bu agentlik onlayn formada fəaliyyət göstərir və adı da Bir Agency-dir. Yəqin ki, məni sosial mediyadan izləyənlər Bir Agency ilə artıq tanış olublar. Bir Agency ümumiyyətlə öz daxilində bütün sosial media xidmətlərini, eləcə də grafik dizayn, video edit, audio edit, copywriting və başqa xidmətləri və üstəlik e-ticarət xidmətlərini daşıyan bir agentlikdir. Hal-hazırda 2 daimi müştərilərimiz var və biz bu müştərilərin həm sosial media hesablarını idarə edirik, həm onların hesabları üçün paylaşımlar edirik, həm də ki, onların aylıq olaraq reklamlarını idarə edirik. Bu müştərilər bizə aylıq olaraq ödənişlər edirlər və biz də bu ödənişlərin qarşılığında onların hesablarını və reklamlarını idarə edirik. Əvvəlcə onu deyim ki, bu müştərilərə qazanmaq üçün heç bir pullu reklamlardan istifadə eləməmişəm. Sadəcə insanlara və bizneslərə təşviklər edərək bu müştərilərə qazanmışıq. Üstəlik bu bir agensinin daxilində bir freelancer işçimiz var və təbii ki, SMMA iş modelinin olması üçün bizə bir işçi lazım idi. Həmin freelancer çalışanımız həm bir agency hesabını idarə edir, həm də ki, bir agency daxilində olan müştərilərin sosial media hesablarını idarə edir, üstəlik grafik dizayn xidmətlərini görür. Və qısadası SMMA iş modeli bizdən nəyi tələb edirsə, həmin tələbləri qarşılayaraq bir agentliyi qurmuşuq və bu videoda sizə həmin agentliyi sıfırdan necə qurduğumu, üstəlik necə müştərilər tapdığımı və işləri necə yürütdüyümü göstərəcəm. Elə isə bu tərzdə videoları daha çox görmək üçün abunə olmağı və videonu bəyənməyi unutmayın, biz isə başlayaq. Bayaq qeyd elədiyim kimi SMMA iş modeli haqqında xüsusi bir video çəkmişik və bu videoda qeyd elədiyim kimi sıfırdan başlayan insanlar əvvəlcə SMM iş modelini öyrənməlidir. Yəni hesabların idarə edilməsi, sosial medianın idarə edilməsi və reklamlar haqqında azı biraz məlumat toplamalıdırlar ki, daha sonra bu iş modelini yenə etirə bilsinlər. Başlamaq üçün isə bizə təbii ki təcrübə lazımdır və mən də uzun müddət ərzində həm öz hesablarımla, həm müştərilərin hesablarına verdiyim reklamlar sayəsində, idarə etdiyim hesablar sayəsində yığdığım təcrübəyə əsasən bu agentliyi yaratmışam. Və bu agentliyi daxilində artıq gələn müştərilərdə hər hansı bir problem çıxdıqda və yaxud onlar narazı qaldıqda olan işlərini həll edə bilirəm. Ona görə də siz də gələcəkdə problemlərlə qarşılaşmamaq üçün azı SMM təcrübəsi toplayaraq bu iş modelinə başlamağa çalışın. Çünki əgər əksinə eləsəniz, siz də bütün problemlər qarşısında çıxılmaz vəziyyətdə qalacaqsınız. Başlamağa qərar verdikdən sonra bizə lazım olan ilk növbədə agentliyimizin adını tapmaqdır. Mən bacardığım qədər sadə və kreativ bir ad olmasına çalışdım. Siz də bu cür adlar tapa bilərsiniz. Əgər ad tapmaqda çətinlik çəkirsinizsə, birbaşa ChatGPT vasitəsindən və yaxud başqa süni zəka alətləri vasitəsilə öz biznesinizə ad tapa bilərsiniz. Adımızı yaratdıqdan sonra ona uyğun bir Instagram hesabı, Facebook hesabı, əgər bacarırsınızsa LinkedIn hesabı açmalısınız və onlara çıxdıqdan sonra təbii ki bizə logo və branding üçün bəzi materiallar lazım olacaq. Branding dedikdə ilk növbədə logonu nəzərdə tuturam, çünki əgər açıq, sadə, aydın bir logoya sahib deyilsinizsə, müştərilər isə o qədər də peşəkar görməyəcəklər. Hesabımızı yaratdıqdan sonra bio hissəsinə, önə çıxanlar hissəsinə və ümumiyyətlə paylaşımlara xüsusi rəng çalarlarından və ikonlardan istifadə edərək özümüzə uyğun bir marka yaratmaq üçün hər şey etmək lazımdır. Yəni bionu olduqca sadə tutmaq lazımdır, eləcə də cəlbedici olmalıdır. Önə çıxanlar hissəsi eyni rəngdə olsa və sadə ikonlardan ibarət olsa yaxşı olar və postlar hissəsində isə artıq bu sizin kreativliyinizə qalıb istənilən rəng çalarlarından istifadə edə bilərsiniz ya da birbaşa öz brendinizin rənglərinə uyğun olaraq postlardan istifadə edə bilərsiniz. Əslində mən bunu o qədər də məsləhət görmürəm, çünki eyni rəng çalarlarının olması müştərilərini sıxa bilər və fərqli rəng çalarlarından istifadə etmək lazımdır. Markamızı yaratdıqdan və hesablarımızı açdıqdan sonra bizə lazım olan şey təbii ki freelancer, yəni bizə işləyəcək insanları tapmaqdır. Bu əslində işin ən asan hissəsidir, önəmli olan isə təklif edəcəyiniz xidməti tapmaqdır. Əgər istəsəz birbaşa mənim kimi bütün xidmətləri öz daxilində saxlayan bir agentlik yarada bilərsiniz ya da ki, hər hansı bir xüsusi xidmət üzrə formalaşan, yəni ixtisaslaşan bir agentlik yarada bilərsiniz. Məsələn, deyə bilərsiniz ki, mənim agentliyim yalnız müştərilərə qrafik dizayn xidməti verir və yaxud video edit xidməti verir ya da ki, sadəcə SMM xidməti verir. Təbii ki, ixtisaslaşmağınız çox yaxşıdır, amma unutmayın ki, təklifinizdə nə qədər çox xidmət olsa, bir qədər çox müştəri qazanma şansınız var. Təklif edəcəyimiz xidməti tapdıqdan sonra növbəti işimiz təbii ki, freelancerları tapmaqdır. Dediyim kimi, bu işin ən asan formasıdır. Yəni, sadəcə sosial media hesablarına, Instagrama, Facebooka, LinkedInə, hətta Behance-ə daxil olaraq oradakı insanları, grafik dizaynerləri, editorları, SMM peşəkarlarını və başqa freelancerları taparaq onları sizin agentliyiniz üçün işləməsinə razı sala bilərsiniz. Ola bilər ki, bəziləri razı olmasın, bunlar onların öz qərarıdır, amma mütləq ki, sizinlə işləmək istəyən freelancerlar tapılacaq.
Hətta elə vaxt itirmədən birbaşa Facebook qruplarına daxil olaraq oradakı freelancerlara bir elan verə bilərsiniz və həmin elan vasitəsilə onlar bir özləri sizlərlə əlaqə saxlayacaqlar. İşçilərimizi tapdıqdan sonra növbəti işimiz və insanları ən qorxudan tərəf müştəri tapmaqdır. Çünki çoxu bu hesabları açacağıq, bir marka yaradacağıq və müştəri tapa bilməyəcəyik qorxusu ilə bu işlərə girişmirlər. Videonun başında da qeyd elədiyim kimi mən müştəri tapmaq üçün heç bir əlavə reklam vasitəsindən istifadə etməmişəm. Sadəcə Instagramda, Facebookda, LinkedIn-də və başqa hesablar və sosial media hesabları vasitəsilə müştərilərə təşrif etmişəm. Burada təşrifin əhəmiyyəti ondan ibarət ki, siz müştərilərə 3 cür təşrif verə bilərsiniz. Birincisi yazışma vasitəsilə, yəni Instagramda, WhatsApp-da və yaxud başqa sosial media hesablarında onlara mesaj atmaqla. İkincisi birbaşa olaraq zəng edə bilərsiniz və üçüncüsü də onlara mail ata bilərsiniz. Bizim ölkədə açığı mail göndərməyə o qədər çox yayılmayıb deyə mən zəng eləməyi və mesaj yazmağı üstün tuturam. Təbii ki, əgər mənim danışıq qabiliyyətim o qədər yaxşı deyil və həyəcanlanıram deyirsinizsə, yalnız yazışma üzərində müştərilərlə əlaqə saxlaya bilərsiniz. Amma unutmayın ki, ən yaxşı vasitələrdən biri zəng eləməkdir. Yöntəmi seçdikdən sonra növbəti işimiz şablon bir mesaj hazırlamaqdır və həmin mesaj vasitəsilə siz müştərilərin diqqətini cəlb edəməzsiniz. Mesajın içində bəzi ikonlardan və emojilərdən istifadə etmək daha çox diqqət cəlb edəcək, ona görə də bunları unutmayın. Təşrif mesajımız və strategiyamız hazır olduqdan sonra edəcəyimiz tək şey bizə lazım olan hesabları taparaq onlara mesaj göndərməkdir. Məsələn, sosial media idarə etməsi xidmət təşrif edirsinizsə, Instagramda, Facebookda gördüyünüz bütün bizneslər sizin təşrifinizə razı ola bilərlər. Sadəcə sizin onlara mesaj yazmağınız lazımdır və onlar sual verdikdə cavablandırmağınız lazımdır. Və yaxud qrafik dizayn xidmət təşrif edirsinizsə, normal olaraq düşünərək hər hansı bir səhifənin və yaxud hər hansı bir biznesin sizin xidmətlərinizə ehtiyac olacağını bilə bilərsiniz. Ümumi olaraq bir şey məntiqi cəhətdən baxmaq lazımdır ki, əgər bir biznes sosial mediada varsa, yəni onun sosial media hesabı varsa, təbii ki, qrafik dizayn xidmətlərinə, bəzən video edit xidmətlərinə, copywriting xidmətlərinə və SMM xidmətlərinə ehtiyacı olacaq. Yəni, bir biznesə təşrif edəndə düşünməyin ki, bunların buna ehtiyacı yoxdur. Əgər sosial media hesabları varsa, təbii ki, ehtiyacları olacaq. Dediyim kimi, müştəriləri yəni Facebook vasitəsilə, Instagram vasitəsilə, LinkedIn vasitəsilə tapmanız mümkündür. Müştəriləri və iş müştərini tapdıqdan sonra növbəti edəcəyiniz şey bu iş prosesini yönətmək və idarə etməkdir. Təbii ki, artıq bütün məsələ burada başlayır, çünki sizin hər hansı bir xidməti yerinə yetirmək bacarığınız ola bilər, amma həmin xidməti gördürmək və yaxud idarə etmək bacarığınız olmaya bilər. Ona görə də çalışın ki, hər şeyi əvvəlcədən sistemli şəkildə aparın. Məsələn, hər hansı bir müştərini hansısa freelancera təhvil vermişsinizsə, onun məlumatlarını qeyd edin və yaxud həmin müştərinin əlaqə məlumatlarını, maillərini, ödənişlərini, başladıqları tarixi, aylıq yeniləmə tarixini və s. kimi önəmli məlumatları qeyd edin ki, sonra problemlər çıxmasın. İşimizi artıq sistemli bir şəkildə gördükdən sonra növbəti işimiz artıq daha çox müştərilər qazanmaq və daha çox gəlir əldə etmək olacaq. Əgər əvvəlcədən yaxşı bir sistem qurmuşsunuzsa, sizin edəcəyiniz şey müştərilərlə əlaqələnmək olmayacaq və sadəcə daha çox müştərilər cəlb etmək olacaq. Dediyim kimi, artıq bu scaling mərhələsində, yəni işimizi böyütmək mərhələsində edəcəyiniz bəzi şeylər var. Məsələn, xarici şirkətlərə, bizneslərə təşrifləri ilə onların işlərini ala bilərsiniz. Məsələn, xaricdə hər hansı bizneslərə video edit, audio edit xidmətləri təşrif edə bilərsiniz və yaxud elə SMM xidmətlərini də təşrif edə bilərsiniz. Üstəlik edə biləcəyiniz növbəti bir şey xidmətlərinizin növlərini genişləndirmək olacaq. Məsələn, əgər qrafik dizayn xidməti verirsinizsə, artıq web dizayn xidmətini, hosting xidmətini, SMM, reklam, targeting və s. xidmətləri də özünüzə əlavə edərək və qısacası daha çox müştəri cəlb edərək işinizi genişləndirə bilərsiniz. Bugünlük isə bu qədər. Başqa videolarda görüşmək ümidi ilə hələlik.